Nəsim rayonu ərazisində 3 ağac kəsilib. Bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. İddia edilir ki, bu hələ başlanğıcdır. Ərazidə ağaclar kütləvi şəkildə kəsilir. İddialar nə dərəcədə əsaslıdır? Ağaclara kim və hansı məqsədlə qənim kəsilib? Əməkdaşımız Əkbər Əlizadə araşdırıb. Bu kadrları sosial şəbəkələrdə paylaşan şəxs iddia edir ki, ağaclar kütləvi şəkildə kəsilir. Hətta ərazidə uzun müddət əvvəl də kəsilən ağaclar var. Ağacların kəsilməsi kütləvi şəkil alıb, qocaman ağaclardır. Çox ki, mən burada biri kəsilib və üstü örtülüb. Paytaxtın Nəsimi rayonu Seyid Cəfər Pişəvari 72 ünvanındayıq. Burada yaşlılıq hissədə 3 ədəd ağac kəsilib. Ağacların ikisi burada, digəri isə yaşlılıq hissənin sonunda kəsilib. Ağacların diametrindən də görmək olur ki, bu ağaclar həddən artıq yaşlı ağaclar olub, ancaq hansı səbəbdən kəsildiyi məlum deyil. Onlar yaşlı ağaclarıydı, qurumamışdılar. Qıraqda biri qurusu var idi, başa düşürəm, o lazımdır. Məli, 30 ildə bura köçmüşəm, o ağacı orada görmüşəm. Bizdə sad oksigen aclığıdır, həqiqətən də. Yaşıl yoxdursa, yaşayış yoxdur. Bu insanlar dərk eləmək istəmir. Məsələ ilə bağlı Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyindən müsahibə verməsələrdə şifahi şəkildə bildirildi ki, sözü gedən ünvanda olan ağaclar qurumuşdu. Qurumun əməkdaşları Ekologiya və Təbii Sərvətlər Nazirliyinin müvafiq rəyə əsasında quruyan ağacları ərazidən götürüb. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən də qeyd edildi ki, ərazidəki ağaclar quruduğundan Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinə rəy verilib. Amma tapşırılıb ki, kəsilən ağacların yerinə yeni ağaclar əkilsin. Əkbər Əlizadə, Sənan Kərimli, Sənan Bəhrəmli, ATV Xəbər.